Şuşada ideoloji mübarizədə din amili, mediadan gözləntilər seminarının açılışı olub. 27 sentyabr anım gününə həsr olunmuş həmişə bizim rəsəm filmi nümayiş etdirilib. Ardınca bildirilib ki, seminarın əsas məqsədi ənənəvi düzənin dəyişdiyi, yeni geosiyasi reallıqların formalaşdığı indiki dövrdə din amilini siyasi, psixoloji və ideoloji təsir alətinə çevirmək cəhdləri barədə fikir və məlumat mübadiləsi aparmaqdır. Sitat: İdeoloji təhlükəsizlik və din indi əvvəlki 10 illiklərlə müqayisədə bir-biri ilə daha sıx qarşılıqlı təsirə malikdir. Müxtəlif dövlətlər bu mövzudan siyasi manipulyasiya, ideoloji təzyiq predmeti kimi faydalanmağa çalışır. Əlbəttə ki, Azərbaycan dövləti belə cəhdlərə qarşı kifayət qədər effektiv mübarizə imkanlarına malikdir. İdeologiya elə bir həssas istiqamətdir ki, ictimaiyyət və dövlət, vətəndaş cəmiyyəti institutları ilə hökumət qurumları məsuliyyəti bölüşməlidir. Sitatın sonu. Sosial mediada yayılan dezinformasiyalar və bu vəziyyətdə ənənəvi medianın rolu barədə də fikirlər səsləndirilib. Qeyd edilib ki, ənənəvi media mənsubları dini mövzulara olduqca həssas yanaşmalı, dezinformasiyaların yayılmasının qarşısını almalıdır. Qeyd edək ki, dini qurumlarla iş üzrə Dövlət Komitəsi və tabeliyindəki mənəvi dəyərlərin təbliği fondunun birgə təşkilatçılığı ilə təşkil olunan və 2 gün davam edəcək seminar çərçivəsində dini etiqad azadlığı və azad media, sərhədlər hardan başlayır, dini maarifləndirmənin təşkilində medianın rolu, əsas təbliğat və təsir metodları və dini radikalizmlə mübarizə və media adlı sessiyaların həyata keçirilməsi nəzərdə tutulur.